Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Federasiyası Mülki Müdafiə Fövqəladə Hallar və Təbii Fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirliyi arasında mövcud olan qarşılıqlı xoşməramlı münasibətlər çərçivəsində işğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatlarında iştirak etmək üçün Rusiya Fövqəladə Hallar Nazirliyinin növbədən kənar pirotexnik qrupu martın 24-də ölkəmizə gəlib. Redaktor Nöqtazın məlumatına görə Fövqəladə Hallar Nazirliyinin 25 nəfər təcrübəli mütəxəssisdən ibarət olan bu qrup artıq 3 aylıq fəaliyyətini başa vuraraq Rusiyaya geri dönən digər qrupu əvəz edəcək. Gəncə Beynəlxalq Hava Limanında Rusiyalı pirotexniklər Azərbaycan Fövqəladə Hallar Nazirliyinin Qarabağ Regional Mərkəzinin rəisi Polkovnik Mirəli Feyziyev qarşılayıb. Qeyd edək ki, Rusiya Fövqəladə Hallar Nazirliyinin pirotexnik qrupu işğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatını Azərbaycan Fövqəladə Hallar Nazirliyinin bu sahədə ixtisaslaşmış qüvvələri ilə birlikdə icra edir. 2017-ci ildə Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi olarkən ermənilərin heç zaman yaşamadığı işğal edilmiş Cəbrayıldə hərbçilər üçün kilsənin qanunsuz tikintisi barədə bəyanat vermişdim. Bu sözləri Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev Twitter hesabında paylaşıb. Bildirdim ki, Azərbaycana aid olan hər şeyin dağıdıldığı və təhqir edildiyi bir vəziyyətdə kilsə tikintisi Xristianlığın əsas prinsiplərinə ziddir deyə Hikmət Hacıyev bildirib. Vətən müharibəsində ağır yaralanaraq uzun müddətdir komada olan əsgər şəhid olub. Yeni Sabah Nöqtaz xəbər verir ki, Göranboy rayon Qaradağlı kənd sakini 2001-ci il təvəllüdlü İsmailov Əli Vaqifoğlu bugün şəhidlik zirvəsini ucalıb. İsmailov bugün dəfn olunacaq. Allah rəhmət eləsin. Ermənistanın Respublikaçılar Partiyası bir tərəfdən seçkiyə hazırlaşır, digər tərəfdən isə seçkidə hansı formatda iştirak edəcəyini bilmir. Axar Nöqtaz xəbər verir ki, bu məlumatı erməni mediası yayıb. Bildirilib ki, Respublikaçılar Partiyası sədri Serj Sarkisyana təzyiq göstərərək, partiyanın seçkidən imtinasının onun Ermənistan siyasətindən kənara atılması anlamına gələcəyini bildirirlər. Bununla belə Respublikaçılar üçün əsas problemin Robert Koçaryan olacağı qeyd edilir. Partiyanın heç bir halda onunla blok yaratmaq imkanlarını nəzərdən keçirmədiyini vurğulayıb. Açığı Nəcməddin Sadıqov üçün darıxmamışdım deyə video deyil, elə şəkillərə baxdım. Deyirlər güc göstərir. Durub da onun duruşu odur. Həm də kim general polkovnik olsa, 30 il Müdafiə Nazirliyinin baş qərargah rəisi işləsə, elə dayanar. Yeni Sabah Nöqtaz xəbər verir ki, bunu Pravda Nöqtaza Milli Məclisin Müdafiə Təhlükəsizliyi və Korrupsiyayla Mübarizə Komitəsinin üzvü Aqil Abbas, ehtiyatda olan general polkovnik Nəcməddin Sadıqovun sosial şəbəkələrdə yayılan video görüntüləri barədə danışarkən deyib. Deputat bildirib ki, Nəcməddin Sadıqov 2016-cı ilin aprel döyüşlərində çox əziyyət çəkib. Bu səbəbdən Nəcməddin Sadıqova 5 illik istirahət verilib. Ölkədə necə çıxa bilməsi ilə bağlı heç bir məlumatım yoxdur. Hər halda icazə verilib ki, çıxa bilib. Doğrudur, cəmiyyət həmin video görüntüləri xoş qarşılamadı. Ümumiyyətlə, dövlət öz işini bizdən yaxşı bilir. Prezident də çıxışlarında qeyd edib ki, nəyi necə nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Yəni, ya Nəcməddin Sadıqov, ya qeyri Nəcməddin Sadıqov. Hər kəslə bağlı qərarı dövlət verəcək. Qaldı ki, görüntülərə, bax, sən də baş qərargah rəisi işləsən, elə durarsan. 30 villan olar, Dubaya da, üstəlik Kanadaya da səyahətə gedərsən. Bugün Xankəndində özünü Respublika adlandıran separatçı qurumun parlamentin iclası keçirilib. Pravda Nöqtaz Sputnik Armeniyaya istinadən xəbər verir ki, iclas zamanı separatçı deputatlar Rus dilinin ikinci dövlət dili elan olunması haqqında qərar qəbul ediblər. Qanun layihəsinin qəbuluna 27 deputat səs verib, 2 nəfər səs vermədə iştirak etməyib, daha 2 nəfər isə iclasa qatılmayıb. Separatçı deputatların qəbul etdiyi ikinci qərar qondarma qurumun yeni ombudsmanının təyin olunması barədə olub. 22 əleyhinə, 8 əleyhinə olmaqla erməni separatçıları Geqam Stepanyanı özlərinin yeni ombudsmanı elan ediblər. Xatırladaq ki, bu vəzifədə olan Artak Bəyləriyan, Qondarma Respublika Prezidentinin aparat rəhbəri təyin olunub. Qeyd edək ki, Xankəndindəki separatçı ermənilərin bu addımları onların Azərbaycan Respublikasının hüdudları daxilində dinç yanaşı yaşama kimi amalının olmadığını bir daha sübut edir. Bu addımlarla onlar Müzəffər Azərbaycan ordusunun Qarabağda növbəti antiterror əməliyyatlarına başlamasına qaçılmaz etməkdədir. Belə görünür ki, aprel-may aylarında erməni separatçılarının burunlarını yenidən ovmaq lazım gələcək.
Azərbaycanda bugün koronavirus infeksiyasına 1429 yeni yoluxma faktı qeydə alınıb. 548 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Yeni Sabah Nöqtəsi xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 17 nəfər COVID-19-dan vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 250.921 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 334.382 nəfər müalicə olunaraq sağalıb. 3.421 nəfər vəfat edib. Aktiv xəstə sayı 13.118 nəfərdir. Son sutka ərzində 8.760, hazırki dövrədək isə 2.807.861 test aparılıb. Ermənistan tərəfi Qarabağda Rus icması adından istifadə edərək təxribat xarakterli məlumatlar yayır. Konkret nöqtə Sputnik Azərbaycana istinadən xəbər verir ki, bunu Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının sədri Tural Gəncəliyev deyib. O qeyd edib ki, ermənilər güya Qarabağda Rus icmasına və etnik rusların yaşadığı ərazilərdə güya Rus mirasının dağıdılması ilə bağlı təxribat xarakterli məlumatlar yayaraq insanları aldatmağa çalışırlar. Mənxan kəndi şəhərindən olan millət vəkili kimi bununla bağlı fikrimi bildirerek demek istəyirəm ki, erməni tərəfinin yaydığı bu məlumat tamamilə qəbul edilməzdir və bütün doğru məlumatlara əks olaraq dünya ictimaiyyətini aldatmağa yönəlib. Çünki biz Qarabağda, Azərbaycanın işğal edilmiş ərazilərində şahid olmuşuq ki, nəinki Azərbaycan xalqına məxsus tarixi abidələr məhv edilib. Eyni zamanda Qarabağda yaşamış etnik qruplara, xüsusilə də Rus icmasına məxsus abidələr də dağıdılıb. Gəncəliyevin sözlərinə görə xüsusilə Şuşa şəhərində olan Rus kilsəsi və digər ərazilərdə olmuş Rus icması Şuşasına məxsus bəzi abidələr son 30 ildə məhv edilərək dəyişdirilib. Şuşa şəhərində məşhur Rus kilsəsi ermənilər tərəfindən tamamilə dəyişdirilib və erməni kilsəsi kimi təqdim edilib. İşğal faktı başa çatdıqdan sonra hamı gördü ki, ermənilər Azərbaycana qarşı, irsimizə, mirasımıza, milli kurtular dəyərlərimizə qarşı hansı vəhşilikləri edib. Bundan təşvişə düşən ermənilər özlərinin törətmiş olduğu beynəlxalq və mədəni cinayətləri ört-basdır etmək üçün belə təxribat xarakterli məlumatlar yayırlar. Güya Rus icmasının Qarabağda hansısa təsirə məruz qaldığını, Ruslara məxsus hansısa abidələrin dağıdılmasını qabardırlar. Halbuki vaxtilə Rus icmasına, Rus irsinə məxsus tarixi abidələri, kilsələri dağıdanlar da elə ermənilərin özləri və onların havadarları olub, Gəncəliyev deyib. Dağlıq Qarabağın Azərbaycanlı icmasının sədri beynəlxalq təşkilatlara müraciət edərək bu məsələlərdə onlara aktiv olmağa çağırıb. Mən bir daha Xankəndi deputatı olaraq beynəlxalq ictimaiyyətə və beynəlxalq təşkilatlara, xüsusilə də bu məsələlərdə ixtisaslaşmış UNESCO kimi təşkilata müraciət edərək bildirmək istəyirəm ki, onlar bu saxtakarlığa göz yummasınlar. Ermənilərin Rus icmasının və Rus icmasına məxsus etnik abidələrin öz əllərində təxribat xarakterli məsələlərdə silah kimi istifadə etmələrinə imkan verməsinlər və bunun qarşısını almaq üçün erməni tərəfinə çağırış etsinlər. Rusiyanın Federal Hava Nəqliyyat Agentliyi Rusiyanın 5 şəhərindən Azərbaycana uçuşlar üçün icazəni ləğv edib. Milli Nöqtas Qafqaz İnfeksiyonatla xəbər verir ki, bu barədə qurumun rəsmi saytında məlumat verilib. Qeyd olunub ki, martın 23-də keçirilən iclasdan sonra Federal Hava Nəqliyyatı Agentliyi Azərbaycana uçuşlar üçün İjaviya şirkətinə verilmiş icazənin ləğvi barədə qərar qəbul edib. Qərarın hava nəqliyyatı şirkətinin ərizəsi əsasında verildiyi bildirilib. İcazəsi ləğv olunan aviareyslər bunlardır: Həştərxan Bakı, Volqaqrad Bakı, Ulyanovsk Bakı, Rostov-na-Donu Bakı. Bundan əlavə qurum Red Wings aviaşirkətinin Krasnoyarsk Bakı reysinə olan icazəni də ləğv edib.